Elmar, təbrik edirik Azərbaycana. Azərbaycana ikinci medalı qazandırdın. Nə deyə bilərsən? Azərbaycan sevinsin. Bizim kimi idmançılar var. Atama, anama çox sağ ol deyirəm ki, mən idmanı qoyurlar və başlı-başına bıraxmırlar. Yəni dəstəkləyirlər müəyyən vaxta kimi. Çox sağ olsun. Birinci olaraq, sonra da Fərhad müəllimə, müəllimlər və Əli müəllimə təşəkkürlərimizdir. Çempion ola bilərdin. Çempion ola bilərdin. Yəni final görüşü gərgin keçdi, bilirik. Final çıxışla final arasında vaxt az idi. Ukraynadakı çox güclü gəldi üstümə. Birinci üç dəqiqə nəyi var qoydu. Ona görə biraz yoruldum, yəni final görüşünə artıq gücüm az qalmışdı.